Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabahdan İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti POS terminalların quraşdırılmaması halları ilə bağlı nəzarət tədbirlərinə başlayacaq. Report bu barədə quruma istinadən xəbər verir. Məlumata görə, pərakəndə ticarət və yaşayış obyektlərində nağdsız ödənişlərin POS terminal deyil, kartdan karta köçürülməklə həyata keçirilməsi hallarının aradan qaldırılması məqsədilə keçirilən nəzarət tədbirləri zamanı bir sıra obyektlərdə qanunvericiliyin tələblərinə baxmayaraq, ümumiyyətlə, POS terminal quraşdırılmadığı müəyyən edilib. Noyabrın 16-dan itibarən həmin vergi ödəyiciləri ilə də bağlı nəzarət tədbirlərinin həyata keçirilməsi nəzərdə tutulur.